Salam ya dostlar. 3 dəfədir ki, səsli bir video çəkirəm. Bugün Roblox'a Steal Brainrot'da Brainrot'da verəcəm. Qırmızı base'imizi elə belə göstərirəm. Bu da base'imizdə belə şeylər var. Bunların çoxunu evet almışam. Əslində buralar dolu security idi, amma hamısını satdım. Hə, neyse. Top var. Belə şey eləmişəm. Bundan mən də 3 dənə olubdu, eləcən satmışam. Neyse, belə Robux'la takasımız budur ki, bax bununla gedər. Bunu verməmi istəyənlər varsa, kim istəyir? Bax 20 Robux hatta 25 Robux atsın, qurtarır. Yox, yox deyirsiz, bunu istəyirəm. Yox, bu 5 Robux'dur. Bax bu da 5 Robux'a verirəm. Ya bunu olsun 5'e veririm. Seçini 10'a veririm. Brainrot kodların hamısını istəyirsə 30 Robux'a bütün base'i sizə boşaldarım. Verirəm də yəni. Neyse, qurtardı.